Salam, bugün sizlerlə birlikdə riyaziyyatın əsas qaydalarından biri olan faiz qaydasını keçirik. Dərsimizə keçmədən əvvəl zəhmət olmasa aşağıdan abunə ol düyməsinə basın və bütün videolarımı bəyənin əməklərin qarşısında və bu mənə çox böyük dəstək olmuş kimi göstərir. Faiz ədədlərin və ya kəmiyyətlərin hissəsini tapmaq üçün bəzən faizlərdən istifadə olunur, yəni faizdən istifadə olunur. Bu gördüyünüz işarə faiz işarəsidir, buraya yazmışam. Faizi tapmaq üçün, yəni ədədin faizini tapmaq üçün ədədi faizə vurub 100-ə bölürük. Yəni düsturumuz bundan ibarətdir. Məsəl üçün A vur B böl 100. Yəni düsturumuz bundan ibarətdir. Bir də faizin ədədini tapmaq üçün deyirsə, məsəl üçün 30 faizi 75 olan ədədi deyirsə, biz ədədi faiz göstərən ədədə bölüb, A-nı belə B-yə bölüb, sonra da 100-ə vururuq. Ədədin faizini tapmaq üçün, məsəl üçün 100-də 17 yazaq. Bu bərabərdir 17 faizə. Və biz bu adi kəsiri faizə də çevirə bilərik, onluq kəsirə də çevirə bilərik, ya da faizi adi kəsirə çevirə bilərik və onluq kəsirə də çevirə bilərik. Məsəl üçün 27 faiz bərabərdir 100-də 27. Sonra yenə bərabərdir 0,27. Əgər sizə belə sual verilsə ki, məsəl üçün yazıblar ki, indi 300-də 200-dir və biz bunu faizini tapmalıyıq. Faizini tapmaq üçün də ümumi adi kəsirlərin məxrəci 100 olmalıdır. Ona görə 100 yox, biz bunu 400 götürək. 400. 400-də 200. Bunların hamısı 2-yə bölünür, yəni ikisi də 2-yə bölünür. 200-də 100. Sonra bunlar yenə 2-yə bölünür. Böl 2, böl 2. Bərabərdir 100-də 50. Yəni cavabı siz belə fikirləşə bilərsiniz, ancaq belə deyil. Bu arada faizini də deyək, 50 faizdir. Əgər siz bunu adi kəsirlə deyirsə, siz çoxunuz indi deyir ki, yəni cavab budur. Bu səhv variantdır. Əgər ixtisar olunursa, ixtisar gedirsə, biz buna ixtisarı eləməliyik. 50 bərabərdir. 50 bərabərdir. İkisi də 50-yə bölünür deyə 2-də 1 olur. Uşaqlar, dərsimiz bu qədər idi. Sizə riyaziyyatdan əsas qaydalardan biri olan faiz qaydasını keçdim və bu əməyimə görə yenə deyirəm, zəhmət olmasa bütün videolarımı bəyənin və aşağıdan abunə ol düyməsinə basın. Hələlik bu qədər idi dostlar. Sağ olun. Görüşənədək.